mən sizin dostunuz Cırtdanam. Burada gördüyünüz bütün maraqlı kitabların hamısını mən oxumuşam. Sizlərə də tövsiyə edirəm ki, bu kitabları siz də oxuyun. Baxın, bu çətin iş var, ha. O qədər maraqlıdır ki, oxuyuram, oxuyuram, heç bezmirəm bu kitab oxumaqdan. Ayın itməsində, ayı ilə dostlarının ayı necə itməsini maraqla izləməsini sizlərə də məsləhət görürəm. Ağ Göyərçin kitabı da çox maraqlıdır. Sürsevər uşaqlar hamısı bu kitabı oxuya bilər. Kim Mio dedi, o qədər maraqlıdır. Hansı peşəni seçim, hansı peşəni seçmək istəsəz, bu kitabı buyurun, oxuyun. Fitnə və Bəhramşah. Bu da çox maraqlı kitabdır. Sizlərə bu kitabı da oxumağı tövsiyə edirəm. Əli Baba və 40 Quldur kitabı. Meşə Kralı. Nağıllar kitabında isə Tıqtıq xanım, Əhmədin nağılı, Bülbülün nağılı çox-çox sevimli nağıllardır. Siz də buyurun, oxuyun, mənim kimi çoxlu nağıl bilin. Dostlar, indi mən sizə Acgöz pişiyin nağılını danışacağım. Acgöz pişiyin nağılında pişiyin acgözlü ütfatından başına gələn hadisələr sizə xəbər tutasınız. Acgözlük etməməyi, olanlar ilə şikayətlənmək lazım olduğunu anladı.